Herkese merhaba, vegan anlatalım dostlar. Bugün Call of Duty Black Ops 2 oynuyordu. Call of Duty'nin ahırı defa Modern Warfare sesini oynamıştım, yani o bölümler oynamıştım. İndi ise Black Ops 2 oynuyoruz. Black Ops 2'ni kurtaraq, Black Ops 2'ye geçerliyik. Yani dediğim gibi buradan başlayalım, yani bu başlangıç içerisinde. Başlangıcı çektim, ne kadar çektim, bir 40 dakika yakın video çektim ama sonradan fikir verdim ki mikrofon sesimi berbat yazıb, yani ses zat çıkmır. Hem oyunun sesini batır hem de onu. Neyse, indi tezden çekirəm və kanalın adını dəyişdim. Bilmirəm niyə. Yəni məqsəd səbəbi belə dəyişdim də. Etmiş. Aha, gedirik. Ata mümkün. 2025-dən ata düşdü. Ooo, baba qaçıra. Allah akbar. Deyil. Niyə mahnı qaydı? Elə rahat mahnı qaçırdı, mahnı da gedirik. Radio zat. Bu kimdir? Bizimkilərdir. Ooo, baba gedirik ya. Ooo, maşın zat gedir. Maşın gedər biz. Biz. Yani oyunun məntiqi budur da, at maşını keçdi. Direşək, direşək, qonqa deyil abi, yarışlayıq. Yeni, keçdim, keçdim, görsən, yarışdan çıxdı, qorxdu məndən. Ooo, şifti basanda at sürətli qaçır. Getdi. Aha. Bəyə, bundan əvvəlki bölümdə 2025-ci illə idi ya. İndi gəlib çıxmışıq atdan, at dövrünə. Yenirik, mangal, mangal kimdir? Ada bax, mangal. Söyüdülər. Bizimkilər deyəsən söyüdülər ki, ağıllı olun yəni burada. Yəni, dünən iki gündə video ata bilmədim, səhv eləmişdim. Əvvəldən önce video yığıb hazırlayacağım. Şey üçün, şənbə bazarı üçün, yoxsa şənbə bazarı, yəni rahat video çəkə bilmirəm. Həm də çəkdim də, o da problem oldu. Ooo, tapanca da böyle çox qul tuturuq. Həh. Ara geyirik. Aha, Rus, özel oyun Rus dilinde daha, yani Steam'den, Steam oynuyordu da, onunla göre de Rus dilindeydi. Maraqlı oyundu, böyle çetin oyun değil. Çetin de değil, maraqlı hem de. Bugünkü taraf Black Ops 2'ye de devam edelim. Baba, Ərəb Rus dilinde bilir. Konkret bilindir ya bu oyun məntiqi. Ağzını açdı danışmadı. Ses kayması. Давайте-ка уточним. Мы отражаем атаку русских, вы сообщаете нам все, что знаете о МНМ. Ты русский есть? Если тебе мам, русский есть? Ага. А он при любой атаке враг сможет попасть в долину только через узкие ущелья. Это я знаю. Наши люди защищают эти горы. Впрочем, идет о русской армии. Они возьмут вас грубой силой. У них будет численное преимущество. И бронетехника. К этому ваши люди готовы? У них нет опыта обращения с нашим оружием. А у нас есть наше место на линии фронта. Ne oldu? Русские приступили к штурму. Hücum oldu. Ne oldu? Gedirik hücuma. Çinli var, Ərəb var, Rus var, her şey var ya maşallah. Konkret çox millətli ölkədə yaşayırıq. Ne oldu? Ne oldu? Ara gedirik. Atı götürək, atı götür, atı götür, götür atı. Mən qaçıram qaqaş, mənə vecimə deyil. Çap keçsini. Hara gəyirik burası? Hara gəyirik, mən maraqlıdır. Mən getdim girdim divara. Qaqaş, məni qoyub getməyin, zarafat. Gedirik, mənsiz? Hə. Hara? Oha. Ata vuralar sənə minərəm. Bizimkilərdir bunlar, vertolyotda zaten yerdə. O vururlar, bizimkilər deyil, yox. Qaç ala, qaç, birinci mən qaçıram. Siz niyə qaçırsınız? Sənə mən qaçıram. Bizimkilər anıya ibnələr sürmürlər atıyı. Sürə bilmirsən, niyə minmirsən ata? Maşın götürərdik. Qaçmırlar. Süründə Allah bəlavızı versin. Yaxşı, belə gedir. Sürə, at sürə bilmirlər də, sürə bilmirlər də məvkimlər. Sürədə bir, oha! Atı maşına. Düşdük, düşürük. Hə, açma. Qaldı əlim. Kimə vurursan? Burada da F yoxdur ki, PD-də. Oha! Peydə 2-də kimi ki, əlinin cadı qaldıraq, təslim olsun. Qaldı, əlimi qaldır, əlimi qaldır, ə. 5 nədir? Hə, bu deyəsən, yəni mod var, ona çıxır, aktiv edir. Oha, oha, oha! Bardak, bardak. Nə, marvat, bardak, ermənatlar noxili, heç ərəb adı deyil. Oha, vurma. Bomba bu günahı idi. Oha, çaşdım, C4 attım. Hə, mənim də C4 idi, doğrudan yadından çıxdı. Flash da. Flashbang.
Oha tarı yıllar. Sana vuruldu. Yaman vurular iyi neler. Oha bomba. At at at. At at at. At at at. Sana hayat mı bu hala para? Mübadet. Neyse. Ölmüyorum sen. Oha oha. Tara mı iyi neler. Sen kime baksan? Niye baksan sen? Sen niye baksan? Sen ne olup he? Size ne olup? Ben bu çocuğu ben düşman vurmalıyım. Size ne olup? Ben oyun oynayayım. Sen ne olup? Ve sana. Ve sana. Oha oha. Vururlar. Sana. Ve sana. Oh hiçbir şey. Yok. Ne de söylediler? Oha tank ya. Hiçbir şey. Öleceğim, öleceğim. Öz mü ölüm öleceğim. Ölme. Yok, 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 yok. Ölürdüm. Özüm ölüm ölürdüm. İbne bomba attım. Niye atırsan? Niye baksan he? Sen niye baksan? Sen ol. Sen he. Ben sen he. Bomba atlar diyesen. Oha öldüm. Tu zibile kalsın. Neyse bir şey. Bomba geldi. Ben de C'ni bak. Oynamıyorum ben. Nereden başlayacak? He, hiç olmasa ortalıktan başlayacak. Evet, baştan vuruk diyeceydim. Bu neydi? Ben burada değildim akı. Öldüm. Allah sabır versin işledim ben. Başta ağzımızın iki tane satkın olur. He, hiçbir şey. He, buradan düşmemeli ye doğrudan. Yat, yat. Oha şimdi ağzımdan vurdu. Kakaş yat. Sen niye vurursan? Sonra oyun nesil obrazını öldürmek istedik ipneler. Ha bu BTR'in de bir tane C4 atak buradan. Gelmedi. BTR gelmedi. Beyh geldi yine gelmedi. Kaç bomba da var. Partlatım diyesin BTR'i he. Abi öyle ağıllı olun yani. Burada Fuat var ya. Sen kimsen? Sen niye gelir sen? Ölümüre kutu var mı ne diyorsun bunlara ha? Böyle ha, Allah koydu koydu öldüm öldüm öldüm. Sen öldüm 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 öldüm. Hiçbir şey. Yavaş yavaş sabrını tükenir söyleyeceğim burada. Bu boyda Fuat var burada. Esas oyunun obrazı var. Fuat ölür. Niye? Bilmiyorum. Yok bu bizimkilerdir. BTR'de partlatmış ağam. Ha. Hiç bunda neyine verliyiz biz burada? Maksat. Aruji, onu götürelim böyle. Burada ibneler var toplu. Gizlenmeyin he, şişimi çın atacak. Oha. O ne var burada böyle? Bu meşet düşmana tak. Oha. Tarıyorlar ya yine ye. Attım, öldüler. Düşmene BTR, raketadan tek adam benim. Oha. Yuh. Hayatım karardı yine sen. Ne oldu ki? Neyse yaman tarihirdiler. Oo gördünüz. Neye vurmalıyım hemen? He onu. Sen kime vurursan? Patsan. O böyle ağıllı ol. Aa efendim yet. Meryem iyi maladeyiz. Söh tehlin tarihin öldürek bunları. Help eliyin help eliyin. Mışkanın süresi çok yukarıdı. Bir tane bu zahmet deyse azaldım. Hanı mışka. 4.50'di ben niye böyle 2.50'li onda? Çok yukarıdı ama ye. Ben bunları öldürmem bir gerek bunları. Yaşta siz. Mahne var. Ağlanmalı mahne, dramatik mahne geldi. Yine de bir söhbeten kaçırıq ha. Bu nedir? Bu nedir? Ne bastırırıq? Min adı? Nedir öyle? Neyin emeliyim ben maraqlı? Tanzaryan ermeni? Neyin et içindi? Məqsəd nədir? İndi onu dağıtdıq nə əlimiz keçdi. Bizim adamlarımız var ya içəridə. Öz adamlarımızı satdıq heç bir şey. Çox sağ ol. Gedirik aqa. Bu seçim zao. Getdiyə sür sür. Ondan maşinin. Ona silaha gedib silahla partladıq.
3 düş. Götü bunu. Anı. Anı. Anı sat. Oha. Yuh. Kardeş kabağım, gözümün kabağında eridi. Düşmendi bu lan. Hara gelirsen. Oo vurdum. Bir tane var. Bir dakika. Bir dakika. Kaçayım. Gitme, gitme, gitme. Gitme lan yanına. Aa güzel kız. Vurdum. Yok. Nasıl vurdum? Vurdum. Gir vuramadım. Vur. Değmedi. Değmedi. Aa. Oh yo, yo nədir? Şiş kimi gəl. Açıq əlimdə raket var mənim. Göz güllə vuramıram sizə. Ya nədir? Bəcə atı götürüb atdan düşək dalınca. Atına üstünə raketə dağılar. Nə məsləhət görürsün? Mən elə eləyəcəm. Nə ciddiyəm mən fikrim var. Tankın arxasından raketlə getmişəm. Tankın üstünə raket belə olacaq da. Necə olmalıdır bəs? Nə gözləyirsiniz? Hə, bu dəfə öldü. Yenə ölmədi. Ha öl de. 5 tane raket attım tankaya. Ne edirik? Kaç mı ne? Raketle vurar Messi. O bir tane tank var orada. Kaç görüm. Oo samolyot bunu çetin nah vuraram bana. Vuram ben görs. Ben dedim de bu samolyot çetin diye. Uçuram uçuram. Oha. Yuh. Yuh yuh. Konkret erittiler. Öleceğim ben. Yuh. Vurdum. Ara vururam. Vurdum aşı. Ama ben proyum kanka haberim yok. Bunu da vurdum. Vurdum. Bak ya burada pro Fuat var yani akıllı ol. Ne oldu? Ara Ceri. Şimdi. Oo, tank da 100 var ya da samolyot. Oo. Baş. Aha vuram ben. Yetsin nişan alam ben. Demiş kan aşağı sürat aşağıdır. Allah belasını versin. Hiç nedir bire. Kaç görme. Vurabilirim. Vuram ben hemen. Ara vururam ben oğlum. Atlar da başını alıp ara geldi gediri. On vur. Ne olar dey. Deymedi. Kim sözünden kabağını at dediysen tankın şey samolyotun ki deymesin ona güllə. Vurdum vurdum. Aa, pro yemek pro. Hələ bir şey deymi bulur deymi maşından adam zaf vurur. 45 deyil abi. Ay yok 45 saat ne gelsin. Allah əvvəl. Çingi saniyə. Qaç ya qaç. Mənim düşmək zaten etməliyiz. Qaç ya. Oha, ruşun arasına girelim, görsün. Yuh! Ne tar tar yeri bilmem. Prosu ben yoldan çıktım diye sen seçtin. Sen öyle battın ben, ben CC. Neyi kaçsam? Hayda! Hayda. Hiçbir şey yok. Çok sağ ol. Öpre. Göründüler, shift up. Ha, neyine meli? Bura haradır. Hansı misiyada bu? Neden mışkanız böyle çok aşağı diye? Hiçbir şey, çok sağ ol da. Buradan gelir. Haradan gelir bu 260 ha mənim maraqlıdır. Yuh. Yo, buradan getdim öldüm. Bu yine de buradan getmeye lazım mən məncə, fikrimcə. Dağa dırmaşır bu at. Yok. Buradan test düşməli yatdan məncə. Pilekenden kalkmalıyım. Fikir verdim be ya. İstədim eləyəm. Nasıl eləmədim ne niyəsi? Ne bilim kimdə gizləmi burada bu nədir? O söhbət eləməyəm ki. Ne neyə gəlmiş indi biz bura? Davadan qaçırıq, söhbətdən qaçırıq. Qaç. Gəlib çap eləməli nə idi? Raket deyərəm ama siz ağıllı ol. Bu mənə. Ola biz düşmənim də ola bu qaç. Qaç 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 qaç. Ay ay. Boş düşmədim ya bu nədir? Ha məni görmədiniz yetim. Qaqa. Elə bildim adam tullandı. İpinə. Göyüb yanında çünkü... Kimdi bu? Mənim vurandı bu. Bu bizim değildi məli. Sen niye vurursan məni? Vuranmadım. Hiçbir şey. Vurursan zor et onda. Bu sen niye vurursan da? Səbəb 5 elə bunu vahşi. Tax mənim gülləmi. Bunu tarayacağım. Deşeceğim bunu. Nah deşerim ama. Hiçbir şey. Öldü mü? %100 öləcəm yine. Bir defa söyleyeceğim. Allah belasını versin. Ne işledim bire? Maşın partladı. Belə oyun olur. Mən dedim, başdan da dedim, asan oyundur. Yandırdım ya. Saat yanımı bir dənə misiyaya gitsəm hər şey. Yəni burada samolyodan düşürlər və məncə samolyodan düşən vaxtı vurmalıyam elə bunlar. İbinə. Vuramadım. Dəydi. Dəydi, dəydi, vurdum. Heç. Hə. Qaldır əlvi yat yerə. Yat yerə. Hə, ara qaçsan.
Yaxşı olan söhbətdən qaç ha. Dəydi. O da GG. Sən də GG. Of, o da bu tankları gördünüz nə elədi? Fo. Yəni proya məqə, yəni prosa göstərməm ki, yəni göz dəyər, prosa sən məni vurursan. Niyə vurursan bilmirəm. Yox, mənim raketim var, mənim raket lazımdır. Aha, ata minmək lazımdır. Atı nə edirəmişim? Atımı kim apardı mənim ora? Mənim orada gül kimi atı saxlamışdım. Park eləmişdim atımı ora. Olmadı da. Qaç, qaç. O at baba, at maşından qəşəng qaç. Nə maşından qəşəng gəlir. Dürürü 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 Aha, mənə gözlər. Kişi olun ola, söhbətdən qaçmırsınız. Oha, söhüş söylər. Keç, keç bunu, keç, bunu keç, bunu keç, söhüş söylər. Nə çəkirsən, daydı. Likin də getdim söhbətə, 5-6 nəfər təsbih elədim. Bu aralarda FPS 60-a düşür. Bilmirəm niyə. Ona görə keçək buranı. Nə oldu? Nəyə baxırıq, qaqa? Nə var ki, nə görürük? Nə? Bu nədir şimdi? Heç bir şey yox, gəlirlər də. O, bu nədir, qaqa? Yuh! Ruski yes, qaqa. 2 dənə gəlir, özü 2 dənə lüləli nəsə gəlir. 10 dənə vurmaq olar. Heç nə, onu vurmaq olmaz. Nə edirik? Ay, zarafat eləyirsiniz. Atla hücum edirik şeyin üstündə, tankın üstündə. Bilmiyorum, burası şey, idarə də məndə deyil heç. İdarə məndə deyil, oyunun idarəsi məndə deyil. Nə oldu ki? Başa düşmürəm. Allahım ya Rəbb. Mən niyə başa düşmürəm? Nəyə edirəm? Nəyə edirəm lazımdır? Deyir bu muşqanı. Nə muşqanı? Edirəm. Olmur. Bilmirəm niyə. Yenə eyni şey. Eyni şey niyə təkrar olunur ya qardaş? Keç də nə olar buranı? Onu da Allah bəlasını versin gələn yerdə. Hə. Ha, ölür. Bizimki deyə bu. Ay da nəfs öldü. Hey, bəyək baxmır. Baxmışdım. Ay dedim mən. Rəy zat bilmirəm. Yəcə öldü. Onu əzdi. Bunu da əzəcək. Hisfayəs. Görənmədik. Bir ruski yeşt. Burdan, burası mən ilə deyil, burası mən idarə eləmirəm. Burda nə istilir özləri eləyirlər, hə. Tap görək yəni, heç nə edəmirəm mən. Get görək indi, hara gedin. Gel, mən poğaz alacaq mən. Oyunun məqsədi odur ki, zibilət üçün qoy. Hə. Hə. Hə, get. Hə, vurdu, hə. Hə. Hə, yenə düşdüm. Nə deyir burda? Nə oldu? Allah bəlaba versin sənin. Sənin kim oyunun? Heç bir şey demirəm mən. Mən dəyməyəcəm şey. Niyə oldu məsələn? Bax, zibili öldürdüm. Mən nə eləyə bilmirəm? Niyə eləyə bilmirəm, rəis? Bunu aldım e. Konkret buraxacam indi oyunu. O dərəcə. Hörmətsiz gəlir, hörmətsiz gəlir. Bizə üstə atla. Doğru biz də hörmətsizdik. Atla tankın üstünə gedirlər. Qurbanım, hansı dövrdə yaşayırsan sən? Bir də olmasa buraxacam videonu. Videonu saxlayıram. Yox, bu qədər. Bəsdir. Sür görək. Qaçaq Kərəm. Qaçaq Əkrəm. Hə, bildik, gedirsən. Burada qəşəng yerik, hə, düzdür. Mən indən hazırlayırmış qan basmağı. Bəlkə basıb saxlamaq lazımdır. Bu dəvə ucudan söyləyəcəm. Allah bin bəlavı versin sənə kimi oyunu. Allah sənə... Mən söyləyəm bəlavı. Video olmasın. Ney? Bir də eləyəcəm. Axınca olmadı olmadı. Mən təhmirəm. Bəs. Oynamıram. Öyrədərsiniz. Yəni aşağı yazarsınız ki belə belə keçsən keçərəm. Heç bir şey. Yoxsa ki belə aşağı mənim öldüm. Həvəsim ki qutardı oyna. Çıxacam indi. Hə, ruski, sənin ruski və də sənə də. Samnoy. Getdik. Sür. Fonda tank yox. Fonda atına vuramaz. Sür də sür. Aha.
Bura qədər əla gəlir, hə. Bura qədər ruşnoy buraxsız yer rahat gəlir, hə. Burdan o tərəfə batırıram mən. Məqsəd nədir? Məqsəd. Tez-tez basıram, yaxşı. Allah bin belasını ver. Sən kim oyunu çıxardan? Sən lap böyük.